Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Space televiziyasında yayımlanan çare sağlamlıq verilişinin aparıcısı Fikrət Musayev vəfat edib. Axşam az xəbər verir ki, bu haqda onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Bildirilib ki, Musayev 63 yaşında dünyasını dəyişib, onun bağırsaq xərçəngindən öldüyü bildirilir.